Qarabağ separatçılarının keçmiş lideri Samvel Şahramanyanın qondarma qurumu buraxdığı barədə əvvəlki qərarını ləğv etməsi Azərbaycandan çox Ermənistanda rezonans doğurub. Özünü buraxan Respublikanın keçmiş rəhbərinin bu barədə heç bir hüquqi sənəd olmadığını açıqlaması, hətta qondarma qurumlarla vaxtaşırı olaraq dırnaqarası hökumətə məlumat verməyi tapşırması İravanda narahatlığa səbəb olub. Çünki erməni cəmiyyətində dərk edirlər ki, separatçıların bəyanatları və uydurduqları bəhanələr onların mövcudluqlarını davam etdirməkdə israrlı olduqlarını göstərir. Eyni zamanda onu da anlayırlar ki, qondarma rejimin özünü buraxması da, özünü bərpası da praktik olarak Azərbaycana təhlükə yaratmır. Bu proseslərin Bakıya təsir imkanı yoxdur. Amma hazırki gedişat Paşinyan hökumətinə ciddi mesajdır. Ermənistan iktidarında təmsil olunmayan qüvvələrin ölkə daxilində fərman verməsi, qərar imzalaması başnazir və komandası tərəfindən qəbul oluna bilməz. Buna görə də Vətəndaş Müqaviləsi fraksiyasının katibi Artur Hovanisyan deyib ki, Samvel Şahramanyan kimdir ki, İravanda fərman imzalasın? Ermənistanda yalnız Respublikanın qanuni rəhbərliyinin fərman və qərarları qüvvədədir. Hakimiyyətə yaxın digər siyasətçilər və ictimai fəallar da bildirirlər ki, imzalanan yeni sənəd eləcə də separatçıların verdiyi bəyanatlar əhəmiyyət daşımır. Ermənistan hökuməti ölkədəki istənilən hakimiyyət strukturunun dövlət təhlükəsizliyinə təhdid olduğunu yüksək səslə bəyan edib. Odur ki, belə sənəddən nə qədər istəsən imzalamaq olar, amma onlar heç bir şeyə təsir etmir. Çünki cəmiyyətin əksəriyyəti sənədlərə qol çəkən məmurları açıq şəkildə ələ salır və onların məsuliyyətə cəlb olunmasını tələb edir. Yəni onların Ermənistanda hətta Qarabağdan olan erməni əhali arasında nüfuzu yoxdur. Yəni bu adamların verdiyi bəyanatlar da mənasızdır. Doğrudur, Şahramanyan və komandasının aktivləşməsi nələr isə dəyişə bilməsə də onların bəyanatları revanşist xarakterlidir və bu Qarabağ klanının bütün kütləvi informasiya vasitələrində müşahidə olunan standart revanşist ritorikasıdır. Məqsəd isə erməni cəmiyyətində sabitliyi pozmaq hesab oluna bilər. Bunlardan da bir daha anlaşılır ki, indiki şəraitdə qondarma rejimin bərpa edilməsi İravan hakimiyyəti ilə razılaşdırılmış bir addım deyil. Şahramanyanın bu gedişi daha çox ölkə daxilində Qarabağ ideyası ətrafında baş verən qarşı durmadan qaynaqlanır. Çünki uzun illər Qarabağdakı xunta rejimi və onun təmsilçiləri müxtəlif dairələrdən tapşırıqlar alıblar. Bugün də həmin qüvvələrin bölgədə maraqlarının təmin olması baxımından Şahramanyanın xidmətlərindən istifadə olunur. Bu mənada Qarabağ separatçılarının keçmiş liderinin heç bir hüquqi əsası olmayan kağız parçasını növbəti dəfə masaya qoymaq cəhdi bu planların tərkib hissəsi kimi anlaşıla bilər. Bu bəyanatın bütün hüquqi cəfəngiyyatlarını bir kənara qoyaq. Birincisi, məhv olmuş saxta rejimin qurumları o vaxt fəaliyyətini davam etdirə bilər ki, o, Ermənistan banklarına olan 315 milyard dram məbləğində borcunu ödəsin. Hansı ki, hazırda bu borcu Ermənistan hökuməti öz üzərinə götürüb. İkincisi, Ermənistan Respublikasının ərazisində bir hökumət mövcuddur. O da azad, ədalətli və şəffaf seçkilər yolu ilə seçilən qanuni Ermənistan Respublikası hakimiyyətidir. Siz öz ağılsızlığınızla Qarabağı sübuta uğratdınız. İndi də eynisini Ermənistan dövlətinə etmək istəyirsiniz, buna nail ola bilməyəcəksiniz. Bu səbəbdən də erməni rəsmiləri bildirirlər ki, Ermənistanı yeni hərbi təxribata cəlb etməyə çalışanların bütün planları alt üst olacaq. Onun müəllifləri ciddi şəkildə cəzalandırılacaq. Başqa sözlə, dövlətin siyasətinə zidd addım atmaq qanundan kənar sayılacaq və hökumət tərəfindən ən sərt tədbirlər görüləcək. Artıq bunun nümunələrini də görürük. Belə ki, Qarabağ separatçılarının keçmiş lideri Samvel Şahramanyanın müşaviri Vladimir Qriqoryan qondarma respublikanın buraxılması qərarını ləğv etdiyini açıqladıqdan bir müddət sonra vəzifəsindən istifa verib. O bildirib ki, sonuncu müsahibəsi müxtəlif fərziyyələrə səbəb olub, lakin bu onun şəxsi şərhidir və hazırda heç bir rəsmi mövqe yoxdur. Digər tərəfdən, İravandakı gənc daşnaqlar ötən gün təxribata əl ataraq körpülərdən birinin altına həbs olunan separatçıların azadlığı tələbi ilə onların şəkillərini asıblar. Ermənistanın hakimiyyət orqanları bir neçə saat sonra həmin şəkilləri yığışdırıb. Paşinyanın tərəfdarları Qarabağ separatçılarını nəzərdə tutaraq bildiriblər ki, Ermənistan ərazisində ikinci hökumət və ya parlamentin fəaliyyətinə imkan verməyəcəklər. Revanşist qüvvələr plakatların yığışdırılmasını Paşinyan hökumətinin zəifliyi və onun
Tehranın Azərbaycandan qorxduğunun göstəricisi kimi təqdim edirlər. Bu məqamda qeyd etmək lazımdır ki, rəsmi Bakının heç bir dövlətə qarşı ərazi iddiası yoxdur və sülh gündəliyinə uyğun davrandığı müddətcə baş nazirlə də danışıqları davam etdirəcək. Yəni, hazırda Paşinyanın qorxduğu və narahatlığına haqlı olduğu məsələ məhz onun öz iqtidarını qoruyub saxlaya bilməsidir.